İlin birinci yarısında 13 prokurorluq işçisi cəzalandırılıb. Onlardan bir nəfər prokurorluq orqanlarından 3 nəfər vəzifədən azad edilib, 9 nəfər barəsində digər intizam tənbih tədbirlər görülüb. Bu məlumat baş prokurorluqda keçirilən geniş kollegiya iclası zamanı səsləndirilib. Bildirilib ki, ötən ilin müvafiq dövrü ilə müqayisədə intihar hadisələrinin sayı 9,4%, intihara cəhd hadisələrinin sayı isə 27,3% azalıb. Bununla yanaşı, əvvəlki illərdən bağlı qalmış 12 xüsusilə ağır cinayətin üstünün açılması təmin edilib. 2022-ci ilin birinci yarım ili ərzində Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsinin əməliyyat qurumları tərəfindən 96 cinayət işi başlanılıb. Keçirilmiş 22 əməliyyat tədbiri nəticəsində korrupsiya cinayəti törədən 23 şəxs cinayət başında yaxalanıb, habelə 6 nəfər axtarışda olan şəxs saxlanılıb.